başqa ölkənin seçkilərinə müdaxilə eləməkdənsə, ən gözəli özümüzün haqlarımızın müdafiəsi üçün çalışmaqdır. Keşikçi dağ ərazisində insident baş verib. Belə ki, bir neçə gün öncə gürcü fəalları hücum edərək ərazidə keşik çəkən iki Azərbaycan əsgərinin silahını əlindən alıblar. Bu insident sosial şəbəkələrdə gündəm mövzusuna çevrilib. Hər iki ölkənin dövlət qurumları bəyanat yayıb. Politoloq Nəzakət Məmmədova qeyd edir ki, Azərbaycan hakimiyyəti sərhədlərin qorunmasına ciddi yanaşmalı və ərazidə daha peşəkar sərhədçilər xidmət etməlidir. Eyni zamanda politoloq qeyd edir ki, Azərbaycan Gürcüstana etdiyi dəstəklərdən istifadə edərək bu məsələni həll etməlidir. İlk növbədə bizim Gürcüstanla delimitasiya olunmalı olan 180 kilometrlik sərhəd xəttimiz var. Hüdud ərazilər, onlar razılaşdırılmalıdır və delimitasiya olmalıdır, mümkün qədər tez. Çünki bu razılaşma olmadıqca, bax belə təxribatların da arda arası kəsilməyə bilər. Yəni, ilk növbədə delimitasiya, sərhəd delimitasiyası məsələsi öz həllini tapmalıdır. Digər tərəfdən açığım deyim ki, Azərbaycan Gürcüstana münasibətdə həddən artıq güzəşli mövqe tutubdur. Mənə gəlir ki, bu mövqedən biraz fərqli bir mövqe tutmaq olar, daha belə ciddi, daha qeyri-güzəşçil mövqe lazımdır sərgiləmək. Çünki təəssüf edirəm ki, Gürcüstan bunu qiymətləndirmir. İndi bunu kim eləyirsə, Gürcüstan rəsmilərinin olduğuna inanmaq istəməzdi. Amma Gürcüstan ictimaiyyəti mi, oradakı təxribatçı qüvvələr mi? Axır dövlət bunun qarşısını almalıdır. Nə olursa olsun, bunun məsuliyyətini dövlət, rəsmi dövlət orqanları daşıyır. Əgər vətəndaş gəlib başqa bir dövlətin ərazisinə keçir, onun sərhədçisinə hücum edirsə, bunun məsuliyyəti əlbəttə ki, dövlətin üzərində də onları cinayət məsuliyyətinə cəlb edilməlidir. Amma bu artıq birinci hal deyil. Bundan əvvəl də belə hal olmuşdur. Deməli, Gürcüstan dövləti də bu məsələdə belə çox laqeyd, biganə bir münasibət göstərir. Ona görə də Gürcüstanın rəsmilərinlə bu məsələ ciddi müzakirə olunmalıdır. Biz Gürcüstana çox güzəşdə geçmişik. Bu təkcə mənim fikrim deyil. Biz sosial şəbəkələrdə, insanlarla gündəlik ünsiyyətdə görürük ki, bizim insanlarımızın əksəriyyəti, ictimai fikir onun tərəfindədir ki, biz Gürcüstan dövlətinə münasibətdə, Gürcüstan xalqına münasibətdə həddindən artıq yumuşaq, dostcasına münasibət göstəririk. Bu da əlbəttə ki, gətirir bu cür nəticələrə çıxardır. Çünki onların millət olaraq xarakteri biraz fərqlidir, özlərini üstün görmək belə xüsusiyyətləri var, özlərini Qafqazın ən qədim xalqı hesab eləyirlər. Bunlar da ki, yol verilməzdir. Təbii ki, o belə olmalı deyil. Yəni, biz Gürcüstan, Azərbaycan olmasaydı, Gürcüstanın dövlət müstəqilliyinin olub-olmamağı, qalıb-qalmaması məsələsi sual altında qalardı. Amma biz Qamsahurda dövründən, 92-ci ildən bəri ancaq nə görürük? Orada yaşayan Azərbaycanlara təzyiq, Azərbaycanlara qarşı diskriminasiya, çox belə, halbuki bizim orada yaşayan Azərbaycanlılar o Cavaxetiyadakı ermənilərdən fərqli olaraq nə separatizmlə məşğul olurlar, nə ayağa qalxıb Gürcüstana muxtariyyət tələb edirlər, başlarını salıb təsərrüfatla məşğul olurlar. Bununla belə Gürcüstan ermənilərə daha gözəl münasibət göstərir, daha belə loyal fərq qoyur Azərbaycan vətəndaşları ilə erməni vətəndaşları arasında. Azərbaycanlıları sıxışdırırlar, amma ermənilərə qarşı çox həddən artıq loyal münasibət göstərirlər. Təbii ki, burada da bir çox faktorlar rolu var. Danılmazdır ki, xristiyan həmrəyliyi məsələsi var. Soyadını dəyişib erməni millətindən olan, amma gürcü soyadı götürmüş belə deyək, Gürcüstan vətəndaşları var. Xarici qüvvələrin burada təsiri istisna olunmur. Yəni, bütün bu faktorlar, amma nəticə nəyə gətirib çıxarır? Azərbaycanın Gürcüstana elədiyi belə deyək də, yardımlar, o qədər ki, Gürcüstanı çünki sıxışdırırlar. Rusiya ilə kimi böyük bir qonşusu var və Gürcüstan daima Rusiya ilə münaqişəli vəziyyətdədir. Buna baxmayaraq, Azərbaycan olub ki, gürcü miqrantlarını Rusiya geri qaytarıb, ondan sonra onların elektrik enerjisini kəsmişdi. Bu zaman Azərbaycan Gürcüstana kömək eləyib. Ondan sonra Gürcüstan mallarının Azərbaycana gəlməyində Azərbaycan bir istehlak bazarı rol oynayır. Azərbaycana turistlər gedib Gürcüstana böyük milyonlarla dollar fayda verirlər. Hər il gedirlər, orada istirahat eləyirlər. Bu və digər məsələlər, eləcə də Azərbaycan həyata keçirdiyi bütün böyük layihələrdə Gürcüstanı da tərəfdaş kimi seçib. Amma bunların müqabilində Azərbaycana qarşı, Azərbaycan sərhədçisinə qarşı, Azərbaycan əsgərinə qarşı belə bir addım yol verilməzdi. Mənə də gəlir ki, son bundan əvvəlki insident olmuşdu, o millətçi Leybaris partiyasının sədri Natelaşvili ki, gəldi Azərbaycan sərhədçilərinə də hədə qorxu gəlib, hörmətsizlik eləmişdi, təhdid eləmişdi. Bax, həmin vaxtda mənə elə gəlir ki, sərhəd xidməti daha ciddi tədbir görüb,
orada artıq gənc əskərləri yox, xüsusi təyinatları yerləşdirə bilərdi, xüsusi qoşun növ orada yerləşə bilərdi, çünki bu ərazi həssas ərazidir. Bu ərazidən istənilən vaxtı, indi biz bilmirik orada o təxribatçılar kimdir, bəlkə də bunlar narkotika qaçaqmalçısı ola bilərlər, terrorçu ola bilərlər, təxribatçı olduqları aydındır, amma nə məqsədlə təxribat edirlər, bunların qarşısını almaq lazımdır. Əgər bugün onlar ziyarətçi adından gəlib, ziyarətçi adından gəlirsə, geçsin manastırı Keşikçi Dağ məbədini də ziyarət edib qayıtsınlar. Amma onlar gəlib əskərimizi hücum edirlərsə, deməli, onlar zəvvar adı altında gizlənmiş təxribatçılardır. Sabah da silahlı insident ola bilər. Heç kim qarantiya verə bilməz ki, sabah onlar silahlı şəkildə hücum edə bilməyəcəklər. Təəssüf ki, bax, bundan əvvəl İran sərhədimizdə gənc bir hərbiçimiz həlak oldu bir neçə ay əvvəl. Həmin sərhəd pozucuları tapılmadı, hər halda o barədə bir məlumat olmadı ki, İran tərəfi onu tapıb və məsuliyyətə cəlb olunub. Bizim sərhədçimizi öldürdülər və İran ərazisində gizləndilər həmin cinayətkarlar. Bax, bu dövlət sərhədlərimizin vəziyyətinə mənə gəlir ki, yenidən bir baxılmalıdır, çünki vətən dövlətdən başlayır. Yəni, sərhəddə vəziyyət bu cürdürsə, biz özümüzü necə təhlükəsiz, güvəndə hiss eləyə bilərik? Zaten sərhədimizin bir hissəsi Ermənistan tərəfindən işğal olunubdur. Azərbaycan-İran sərhədinin 132 kilometri işğal altında olmuş ərazilərə aiddir və erməni işğalçı qoşunlarının nəzarətindədir. Bəs digər sərhədlərimizdə vəziyyət necədir? Rusiyanın sərhəddə vəziyyət necədir? İranla sərhədimiz, Gürcüstanla, Xəzəryana, yəni dəniz sərhədlərimiz, bunlara mütləq diqqət yetirməlidir. Siz düşünürsünüz ki, bu Keşikçi Dağ məbədi Azərbaycan-Gürcüstan əlaqələrinin pozulmasına gətirib çıxarsın? Bu məbəd Azərbaycanındır, çünki bunu tarixi mənbələr də sübut eləyir. Bizim Elmlər Akademiyası da cavab veribdir bu məsələlərlə bağlı. Elmi konseptual bir yanaşma ortaya qoyublar və tarixi faktlarla sübut olunub ki, bu Alban məbədidir. Azərbaycan da Albaniyanın varisi olan bir dövlət olduğuna görə bu məbəd təbii ki, bizim belə deyək, tarixi abidədir. Azərbaycan xalqının ona məxsus olan mədəni irsdir. Bunun əlbəttə Gürcüstan tərəfi anlamalıdır ki, yəni bir məbədə görə bu qədər investisiya qoyur Azərbaycan-Gürcüstana. Azərbaycan dövlət neft şirkətinin Gürcüstanda böyük investisiyalar var. Yəni, Sokar da bu məsələyə axı bir münasibətini bildirməlidir. Gürcüstanda seçkidən öncə Sokar getdi, orada təbliğat apardılar, nə bilim, seçkinin nəticələrinin müəyyən qrupların xeyrinə həll olması üçün məlumatlara görə əhali arasında, Azərbaycanın əhali arasında iş apardılar. Bəs indi nəyə görə gedib bu məsələləri yenə də iş aparılmır?